Mən bu da hal-hazırda tərtər hadisələrinə bağlı valideyn adından çıxmaq istəyirəm və bildirmək istəyirəm ki, hamımızın bildiyi ki, geniş ictimaiyyətə mükəmməl şəkildə çatdırılıb ki, tərtər hadisələrində həddindən artıq böyük işgəncələrə məruz qalıblar, hətta ölüm hadisələri müşahidə olunan hadisələrə rastlaşmışıq və bu artıq itham hökmlərində öz təsdiqini tapmışdır, rəsmən göstərilmişdir və bu artıq qaçılmaz bir fakt olaraq cəmiyyətdə təqdim olunmuşdur. Bundan başqa mən bəzi məqamlarda toxunmaq istəyirəm ki, hansı ki bizim hüquqi savadımızın aşağı səviyyədə olmasından istifadə edilərək, məhkəmələrin başlanğıcından ilk günündən bu gününə qədər aparılan proseslərdə bir mənalı şəkildə sabahkı gün üçün özləri üçün iz buraxmamaq üçün, yəni ki, artıq Ali Məhkəməyə qədər gəlib çıxanda o materiallar üzərində elə azal işləmişlər ki, Ali Məhkəmələrdə artıq biz hüquqlarımızı tələb edə bilməyək. Çünki artıq o rəsmi sənədlərdə lazım olan, ittiham aktlarında lazım olan materialları çoxsu götürülmüşdür. Hətta deyək ki, mənim bu da ittiham aktı var, burada da açıq-aşkar şəkildə yazılır ki, oğlum haqqında, məsələn, mənim oğluma aiddir. Yəni ki, bu bütün hallarda eynidir, mən bunu deyim ki, tərtər hadisələrində yazılır ki, cinayət işi üzrə maddi sübut yoxdur. Amma mən ona şəxsən verdiyim bu sübutdur ki, həmin orada şahid qismində göstərilən insan heç hərbi xidmətdə olmuyor. Lakin bu sənəd heç yerdə öz əksini tapmır. Yəni bu o deməkdir ki, bunlar artıq hazırlanmış bir şəkildə əvvəldən işlərini elə qurmuşlar ki, sabahkı gün biz nəyəsə onlara sübut eləyə bilməyik. Yəni bunlar heç bir aktda ya məhkəmə protokollarında qeyd olunmuyor. Nə qədər vəsadətdə 7 dənə vəsadət qaldırmışam, mən öz işim, vəkilim qaldırmayan oğlumla əlaqədə heç bir təmin olunmuyor. Yəni heç bir vəcdə də biz bunları oraya çıxdırə bilmədik. Bundan başqa bu hadisələrdə, öz oğluma aid olan hadisələrdə mən 7 dənə fakt vermişəm və bunu rəsmən Prezident Administrasiyasına Ali Məhkəmənin sədri Ramiz Rızayevə şəxsən təqdim eləmişəm ki, hansı ki o materiallarda bu faktlar göstərildi. Hansı əsasını göstərməyib, onu bilmirəm, amma faktları mən ona hər birini ayrı-ayrılığa təqdim eləmişəm. Yəni, bu ona gətirib çıxarır ki, məhkəmələr əvvəlindən axırına qədər qərəzdə aparılıblar və bir faktı qeyd edirəm ki, tərtər hadisələrinin qurum olmasına başqa bir əyani sübut da deyim. Mənim oğlum 2011-ci ildə hərbi xidmətə qutarıb və 7 il üstündən ötdüyüdən sonra məhz tərtər hadisələrindən sonra gətirdilər oğlumu həbs elədilər. Yəni, bir mənalı şəkildə bildirmək istədilər ki, bu hansısa bir şəbəkə üzərində işlənmişdir, vaxtı ilə olmuşdur və bu da bunun məntiqi davamı kimi. Və bunu mən bildirəndə, mənə dedilər ki, bu təsadüfən ola bilsin ki, araşdırma nəticəsində olmuşdur. Amma mən başqa bir faktor olaraq qarşısına qoydum ki, bundan əla 10 il bundan əvvəl hərbi xidməti bitirmiş Səbahir Basallar oyundan olan bir əsgərimiz də məhz 18-ci ildə gətirildi tərtər hadisələrində, o da həbs olundu. Yəni təsadüflər bir dəfə olar, iki dəfə olar. Yəni artıq bu insanları 10 ildən sonra hərbini bitirmiş adi əsgərləri, heç bir adiyyəti olmayan, adi əsgərləri gətirib ölkə həyatından gətirib qaytararaq həbsə salırlar. Yəni bu işgəncələr, bunlar, repressiyalar hamı davam eləməkdir, yenə İsrarla onlar davam etdirirlər. Bu cəmiyyətin əlbəttə ki, müəyyən uğurları oldu, artıq iki son məhkəmədə bunları hiss etdi. Baxmayaraq ki, düzdür, biz şəxsən mən özüm deyirəm ki, məhkəmədə gəncə məsələsindən əlaqədar var idim və orada bir deyilən ağzına əyilməsi açıq-açıq görünürdü. Yəni bunu bütün mətbuatda yazırlar ki, bu belə deyil, amma fakt olaraq mən bunun şahidiyəm. Yəni bundan qaçmaq da lazım deyil, heç bir də qaça bilməyəcəklər. Yəni haqq, ədalət öz yerini tutana qədər bütün mən inanıram ki, bunun arxasında duracaq və israrla bunu tələb edirik ki, evladlarımızı günahsız olanları bəraətin alaq və mənə hətta Prezident Administrasiyasına sətir altı bir məsələni də xatırlatdılar ki, sizə olanlarınız üçün istəsəz bəraət yox, yəni amnistiya aktı olsun və yaxud yəni ki, dolayısıyla bir mənalı şəkildə anladığım oldu o ki, bununla istədilər ki, oğlanlarımız etiraf edəsində ki, bəli, biz günahkar olduq və nəhayətində biz xahiş edirik, bizə azad edəcək. Dolayısıyla bunların etirafını əldə edəcək istəyələrdir. Yəni, mən orada da dedim ki, mənim oğlum, əgər bu əffəzala ehtiyacı yoxdur. Bəli, mən bunu istəmirəm və oğlum bununla da heç vaxtda razılaşmayacaq. Çünki bu bir ildə bu qədər işgəncələr dözmüş insanlar, əgər bu oyunlarına almayıblarsa, sizin azadlığınız da onlara gərəkdir. Lazım gələrsə 20 ildə oturacaqlar. Mənim bu fikrim... Ayət qardaş kimi, Rəsvar Rayonlarına, Baba Evlərinə, Rəhmanov. Oğlum 2017-ci ildə günahsız tutulub. Yəni, bir həftə olub orada.
Harba olub, necə olub? Tərtərdə gedib düzü salı əlbisədə. Bir həftə gəlmə əlbisədə? Bir həftə olub əlbisədə. Biraz məlumatlı deyə bilirsiniz. Harada müraciət eləmişəm, heç bir cavab almışam. Bir dəfə bu hərbi prokurorluqdan mənə zəng yox. Mən bayaqdan arxadan baxıb çıxışları diqqətlə izləyirəm, fikirlərə qulaq asıram. Çox faciəli bir vəziyyət yaranıb. İşgəncə tək həbsdə saxlanmaq üçün deyil. İşgəncə bu analara verilir. Bu müqəddəs ayda bu analar, bacılar, qanunlar yollarda qaldılar. Ailələrinin, övladlarının, əzizlərinin, hüquqlarını bərpa etmək istəyir. Baş verən hadisə adi işgəncə faktları deyil. Yəni, bu hakimiyyətin idarəçilik mexanizmi bundan ibarətdir. Cəmiyyətdə xof-qorxu yaratmaq istəyirlər. Yəni, hamı bilir ki, Gəncədə nə baş verir? Hamı bilir ki, Gəncədə adi kriminal hadisə baş verir. Bir nəfər şəxs cinayət hadisəsi törədir. Cinayət baş verir. Amma bundan istifadə edib bu hadisədən onlarla, yüzlərlə Gəncəlini əzmək, qorxutmaq, xof yaratmaq olmaz. Hamı bilir ki, Tərtərdə nə hadisə baş verir. Tərtər hadisəsi tamam bir başqa hadisəni maralamaq üçün edilir. Bu çox uzun çəkməz ki, bu tam ictimaiyyətə bəlli olacaq və hər bir kəs layiqli cəzasını alacaq. Bu iclas, bu tədbir yəqin ki, canlı yayılır, canlı baxırlar. Mən hüquq mühafizə orqanının rəhbərlərinə müraciət edirəm. Doğrudanmı siz bu qədər insanlıq hisslərini itirmisiniz? Doğrudanmı vicdan bu qədər azalmaq olar, itmək olar? Doğrudanmı anaları bu günə salmaq olar? Vəzifə xalqa xidmət eləmək üçündür. Vəzifə millətə xidmət eləmək üçündür. Vəzifə insanları əzmək üçün deyil, 21-ci əsrdir. İnsanlar artıq kosmosa uçub orada yaşamaq barədə fikirləşirlər. Yeni planetlər gəzirlər, axtarırlar. Avropa inkişaf edir, Azərbaycan geriyə gedir. Hakimiyyətin əsas məqsədlərindən biri hakimiyyəti saxlamaq üçün xof-qorxu yaratmaqdır, insanları əzməkdir. Və bu işgəncə faktlarını yaymaqla insanları qorxutmaq istəyirlər, əzmək istəyirlər. Məsələnin bir kökü bundan ibarətdir. Digər tərəfdən hakimiyyət işgəncə faktlarını yaymaqla, həyata keçirməklə müəyyən öhdəliklərin üzərinə götürməkdən yayılır. Yəni, Azərbaycan baskılara məruz qaldıqca münaqişə yaradırlar. Beynəlxalq təşkilatlarla bilərəkdən edirlər. İstəmirlər ki, Azərbaycanın üzərinə hər hansı bir öhdəlik qoysun, xüsusilə insan hüquqları sayəsində. Mən Azad Həsənovun müdafiəçisiyə Müsavat Partiyasının üzvüdür. Azad Həsənovun atası ağır xəstədir, xərçəng xəstəsidir. Ona məlumat veriblər ki, atası can üstədir, gəlsin ölkəyə. Gəlməsin, daha doğru deyiblər, vəziyyəti belədir. Da həmin gün təyyarəyə bilet alıb, uçub saat 4-də, 11 oktyabrda Bakıda olub, 11 oktyabrda axşam saat 4-də həbs alıblar, cibinə narkotik vasitə atılıb. İnsan vicdanını nə qədər itirər ki, ağır xəstə olan valideyninin yanına gələn şəxsin cibinə narkotik atasan və həyasızcasına özünə durasan ki, bu cinayət edir. Bütün dəyərlər itirir. Bütün dəyərlərini itiriblər. Müqayisə eləmək bəlkə də yaxşı hal deyil, amma mən bu fikri demək istəyirəm. Hüquq mühafizə orqanında işləyən şəxslərə, rəhbərlərinə, əməkdaşlarına, sizlərin övladlarına qarşı belə cəza sistemi tətbiq olunsa, siz nə edərdiniz? Dözə bilərdinizmi? Adi elementar bir halı deyim sizə, Orduxan Teymurxanla bağlı bir reportaj yayıb. Prezidentin kortecini göstərib, bəzi fikirləri deyib. Bütün Azərbaycan televiziyasını töküblər o şəxsin üzərinə. Adi söz deyil, də bu? Siz sözü götürmüşsünüz, bəs bu insanların, əzilən insanların fəryadını eşitmişsinizmi? Bu qədər olmaz axı. Məhkəmə sistemi bərbat gündər. İndi burada fikir səsləndirildi ki, ekspertiza təyin olunubdur, xəsarətlərlə bağlı, işgəncələrlə bağlı. O ekspertiza ona görə təyin olunub ki, o işgəncələri örtbasır edəsin.
Mən sizə deyirəm. Ekspertiza rəy verəcək ki, müəyyən olundu ki, heç bir xəsarətinizi yoxdur. Və məhkəmə güya ədalətli keçib, məhkəmə vəsadəti təmin edib, amma araşdırma nəticəsində məlum olub ki, heç bir xəsarətinizi yoxdur. Bundan bu arqumenti aradan qaldırmaq istəyirlər. Məqsəd ondan ibarətdir. Yəni, bu işdə məqsəd ondan ibarətdir. Hər hansı bir məmurun cəzalandırılması gözlənilir, çünki hər hansı məmurun cəzalandırılması bu sistemin laxlamasına gətirib çıxara bilər, rejimin çökməsinə gətirib çıxara bilər. Məhkəmələr ədalətli deyil. Tək işgəncə faktları məsələsi deyil ki, cinayət prosessual qanunvericilikdə və Azərbaycanın üzərinə götürdüyü beynəlxalq öhdəliklərdə müxtəlif hüquqlar var. Həmin hüquqlar, adi hüquqlar təmin olunmur. Telefonla danışığa icazə verilmir şəxslərə. Görüşlərdə əngəllər yaradılır. Tək döyümə faktı deyil ki, bütün sahə bu gündə məhkəmələrə qaldırılan vəsadətlər təmin olunmur. Təmin olunursa, əks qərar qəbul olunur. Bu günlərdə bir işlə bağlı o hal şahidləri var. Bilirsiniz ki, bir qrup şəxs var, istənilən insanların üzünə dura bilirlər. Çox asanlıqla dururlar, sizin işlərdə deyilmək. Gəncədə işində elə var, Tərtər işində də var, Nardaran işində də var. Bu günlərdə bir işinə bağlı bir övlad mənə müraciət edib, indi ictimailəşəcək, artıq ictimailəşir. Yazır ki, atama görə yaşamaq istəmirəm, özümə nifrət edirəm, atam hamının üzünə durur. Polisdə atamı deyir, hər bir şəxsin üzünə durdurdular, mən də artıq şəxsin müraciəti daxil olub. Bu şəxs özü məhkəmə məktubları təqdim edib bu şəxsin atasına ki, atasını ayrı-ayrı işlərdə hal şahidi kimi dəvət edirlər. Bu faciədir. Bu faciəni təbii ki, bu yenə deyirəm, bu tədbir canlı yayılır və izləyirlər. Dövlət Təhlükəsizlik Xidmətinin rəhbərliyi izləyir, prokurorluq izləyir. Məhkəmə sistemi baxır və mən o şəxslərə deyirəm, siz yaratmışsınız. Azərbaycanda bu faciəni atamın övladlarının üzərinə durmağın siz yaratmışsınız. İşgəncələrin başında siz durursunuz. Bu milləti əzən sizsiniz. Və sizin bütün bu hərəkətləriniz cinayət tərkiblidir. Nə baxsa bunun cəzası olacaq. Və bu müqəddəs ayda cinayət eləmək heç olmaz. İnsanları əzmək olmaz. Dövlət əzmək mexanizmi ilə idarə olunmamalıdır. Humanizmlə idarə olunmalıdır. Böyük ürəklə idarə olunmalıdır. Siz and içdiniz ki, İlham Əliyev bütün azərbaycanlıların prezidenti olacaqsınız. Bəs bunlar sizin vətəndaşlarınız deyil. Bu analara yazığınız gəlmiş. Digər bir iş vardı yaxınlarda, Gəncə işi ilə bağlı bilirsiniz. Müsavat Partiyası Başqanının müavini qardaşı Mustafa Hacılını cəlb ediblər. Turan informasiya agentliyində bir yazı gedib. Analitik yazıdır Gəncə hadisəsi ilə bağlı. Bəzi məqamları ilə razılaşmamaq olar. Amma kifayət qədər yaxşı yazıdır. Kifayət qədər dövlətçilik mövqeyində olan yazıdır. Ədalətli yazıdır. İşin halların araşdıracaq dərəcədə səmimi bir yazıdır. Qiymət verilmiş bir yazıdır. Nümunə götürməkdən, ibrət götürməkdən, götürüb insanları cəlb edirlər ki, onları niyə yazırsınız? Bu xəstəliyi niyə açırsınız? Cəlb edirlər, Mustafa Hacılını ağır cəza gözləyirdi, şərti cəza ala bildi ki. Yaxşı, Gəncə hadisələri, üzr istəyirəm, vaxtınızı yaqınlazdır mənə vaxtı. Qutarım. Gəncə hadisələri niyə baş verdi? Gəncənin icra başçısı haqqında illərdir mətbuatda negativ yazılar gedir. Yaxşı, bu Yunus Səfərov cinayətkardır. Gəncənin polis rəisi mərhum Rasim Musabəyov isə bilir. Musayev. Musayevindən icra başçısı arasında olan insidenti bütün dünya bildi. Yaxşı, bundan niyə terror axtarmadınız? Niyə radikal İslam axtarmadınız? Ya Gəncədə bir müəllimənin iclasda icra başçısının onu təhqir edərkən dediyi söz, yenə Azərbaycan Partiyasının özdə üzvü idi. Yəni bu hərəkətlər görünürdü də ki, icra başçısının qanunsuz hərəkətləri nəticəsində insanlarda qəzəb yaranır.
qəzəb dolur, daşır yavaş-yavaş, damla-damla yığılır, göl olur, sonra bəndi patladır, dağıdır, sel olur. Bunu görmək lazım idi də. Gözləyirsən ki, nəyisə olsun ondan sonra. Nardaran hadisələri. Nardaran hadisələrində mən Talih Bağırzadəni tutmaq üçün ordu yetmək lazım idi. İki nəfər əməliyyatçı getməli idi, ora təqdim eləməli idi baş prokurorun məktubun, istintaq aparan orqanın məktubun bildirməli idi ki, sizi bu işə görə axtarırlar. Ondan əvvəl Talib Bağırzadə mətbuatda getdiyinə görə çağırışa getmişdi. İstintaqın aparılması qaydası budur, ordu tövmək deyil, sadəcə Nardaranları əzmək lazım idi. Yaşı Talib Bağırzadəni tutdunuz, Nardaranı niyə əzirsiniz? Bu cəmaatdan nə istəyirsiniz? Səs vermir ona görə. Sizin siyasəti dəstəkləmir ona görə. Mən bunlardan uzaq durmaq lazımdır. O qisasçılıq hissindən uzaq durmaq lazımdır. Qonşu ölkələrdə Ermənistandan düşməndir. Qatı düşmənimizdir, qanlı düşmənimizdir. Əbədi düşmənimizdir. Heç olmasa ibrət götürün onlardan. Gürcüstandan götürün. Avropa ilə sizi müqayisə eləmək olmaz, günah olar. Böyük günaha batarıq bu günlərdə. Amma ibrət götürün. İnsanları əzməkdən qurtarmaq lazımdır. Bu insanların çoxun azad eləmək lazımdır. Günahsız insanları tutmaq, işgəncə vermək olmaz. Ən azı, mən yekunlaşdırıram sözümü, Azərbaycanda heç bir islahat aparılmır, yalan damızı. Ən azı bu müqəddəs gündə anaların ahından qorxun. Qorxun. Cənnəti yaşamaq istəyirsinizsə, analardan yapışın. Cənnət anaların ayağının altındadır. Təşəkkür. Vəkilli və yolunda müdafiəçilər. Bizim vəkillər faziliyyəsində biriniz olan Aslayda yüksək vəkillərdən biridir. Deməli, üçüncü saatda yaxınlaşır. Bizim tədbirimiz davam edir. Artıq üç saat dönən baxan insanlar, yəni belə deyək ki, nə qədər çətin də olsa davam edir. Mən fürsətdən istifadə edeyim, bir neçə məqam da qeyd eləmək istəyirəm. Mən baxıram, bayaqdan ömürlük həbsdə olan Samir Saniyevin anası, yəni, yaxşı hiss eləmir. Yəni, bugün insanlar, övladları ömürlük həbsdə olan analar var. Osman bəy deyilir, o məqama toxundu. Ağır maddələrlə ittiham olunan həyat yoldaşları var burada, qadınlar var. Həyat yoldaşı 27 maddə ilə tam olmuş, təsəvvür edirsiniz deməkdir bu. Və yeri gəlmişkən insanı həbs ediblər. Bu adam 1 il, 5 ay bundan qabaq ölkəni tərk edib, Gəncə hadisələrindən qabaq Müşfiq Qurbanov Rusiyada yaşayır. Onu Gəncə hadisələrinin təşkilində iştirak edirlər. Amma maddə tapa bilmirlər. Mən Hristiyan bunu qeyd edir ki, Müşfiq heç neçə vaxt deyir ki, bir ildən çox idi ki, heç Rusiyada işləmirdi, onu anası saxlayırdı. Bax, bunu qeyd edirəm, çünki mən elə o məqama gəlmək istəyirəm. Birisi nətərdir? Ola bilsin ki, biz bəzən o müəyyən çərçivələri keçə bilərik, çünki biz ictimaiyyətlə işləyirik, biz açıq olaraq. Mən üstünüzü ona sual verdim ki, siz Müşfiq Qurbanovu niyə həbs eləmişsiniz? Sizin təqdimatınızla Nəsimi rayon məhkəməsi onun haqqında axtarış çıxardı. Və sonra Moskvada həbs edirsiniz. Dedi ki, siz tanımırsınız, siz bilmirsiniz. O, Yunus Səfərovu maliyyələşdirirdi. Biz sübut eləmiş ki, onu maliyyələşdirir. Səfər bilirsinizmi? Yunus Səfərov çevriliş etməyib, böyük ordu təchiz etməyib. O, bir tapançası olub onun. Onu da polisi vurub, polisdən alıb 9 ay qabaq. Mən onda ona əks cavab verdim ki, birincisi bunu maliyyələşdirmir. Ehtiyac yoxdur. Yunusun bilinməniz imkanlar da pis olmayıb. İkinci bir tərəfdən siz ona bu maddəni qoyun. Terroru maliyyələşdirmək, sizin təbrizcə desək. Bəs axı, bu əlavə maddələr nə üçündür? Konusiya quruşunuzu ondan dəyişdirmək, hakimiyyəti ələ keçirmək və s. dəyərlə maddələr. Və təbii ki, başqa bir sual da verdim ki, axı siz bilirdiniz ki, Yunus Səfərov polisin silahını alıb, qaçıb və 9 ayda axtarışdadır. Siz onun həbs olunması üçün hansanda maraqlı büyük mühafizə orqanları? Mən dinli sual. Heç bir adam hatırlayın. Eyni zamanda bilirsiniz ki, digər o iki polis öldürməsində iştirak edən Rəşad Böyükşiyev əvvəldən adam öldürmə maddəsindən həbs edir yaşayıb uzun müddətdə. Ondan da xilasçı olur. Və hansı tədbir görməyə zərtləşdirir? Heç bir tədbir. Və mən sizi inandırım ki, təbii ki, bunun yeri deyil, bu işgəncəli müzakirə edirik.
Gəncə işi, xüsusən 10 iyul mitingi başdan ayağa quramadı, saxladı. Müvafiq qurumların əvvəlcədən planlaşdırdığı bir aksiya olub. Bugünə qədər hələ həmin aksiyaların təşkilatçıları meydana çıxarılmır. Bugünə qədər Yunus Səfərova işgəncə verilmiş fotolarını polis şöbətindən çıxan adamlar məsul cəlb olunmur. Hatırlayırsınız da, həmin vaxtda əvvəl həmin şəkildə çıxdı meydana. Onunla cavab ayağa qaldırdılar və yönləndirilər meydana. Və bugünə qədər cavab verilmir ki, hadisələrin ilkin yaranmasına təkan verən orada hicablı qadınlar olur və hicab paltarında şəxslər olur, polislərə boşqa batıb orada. Kim o qadınlar? Niyə o qadınlar çıxmır orada? Narlara qadınların kişi yüzünə çıxmır, olay bundan bəhəcəyik. Və çoxlu məsələlər var. Bunların hamısı Gəncə işinin qurama, saxta, sifarişi olmasını deməyə kifayət qədər əsaslar verir. Nəyə görə iki polis əməkdaşı silahsız, müqavimətsiz meydana buraxılıb? Nəyə görə həmin polis əməkdaşları həmin gün Gəncədə az qala hərbi vəziyyət elan olunmuş, hazır vəziyyətə gətirilmiş polis dəstəsi tərəfindən, polis heyətlərindən müdafiə olunmuyor? Nəyə görə hadisədən bir gün və həmin gün qabaq, həmin günü daxil olmaqla Gəncədə polis gözətmiş iş rezində keçsə də, xüsusi təlimatlandırılıb qarşısın, işlaşlar baş verəcək xəbərdarlığı ilə onlar hazırlıq vəzində gətirilsə də, nəyə görə onlardan ehtiyat, qoruyucu, müdafiə vasitələri alınıb başqa silah olmaqla? Bilik görürüz, nə qədər suallar çıxır ortalığa. Və bütün bunların hamısı Gəncə işində xeyr şübhələrin və məqamların olmasını deməyə əsas verir. Bizdə deməli söz deyənlər var, Ağsaqqal iki kəlmə söz deyib. Siz deyəcəksiniz deyə sonra... Gəncə işində hacı deyənmərim məncə, mən tərbəş deyəm. Hər getməz, bizim gözlər işgəncə mövzudur. Buyurun. Şəhərdə heç bir şübhət yoxdur. Birinci gecədəti budur ki, əskərləri toka veriblər, işgəncələr altında ölən ölüb, qalan qalıb, onları elə bilmək ki, komandir əmrinə qovurlar. Onların məndə valideynlərin ödənə səs yadlarlar. 40 dəqiqə mənlə danışırlar. Yeyib talış dağlarımda danışmış zamanlar səmmi etmə verildi. Ölməmək üçün mən 7 komandörünü nə qoyurlar deyir. Çox şeylər var, 7 mənlə diskular bir işlə bağlı, bunun saxlı olduğu var idi. Bu, obrisi işlərimə sizməyi hadisələri, ben məktubatda yazmışam, prezident vuruyam. 20 yanvar, Xocalı hadisəsinin bu davamı. 20 yanvarda müəyyən sənədli bilimlər çəkildi, Xocalı sənədli bilimlər, bunun haqqında bastırmalar yazılır. Ona görə ki, məndəki subutlar var, 7 subut var. Baş müstəntik qürbəyə qədər deyə, deyə tərtərdə bunun görə qonqda. Səs yazısı var, öz müəllimini göndərdi. Canım səhv deyilsin, məhkəmədə oyunlar gedibdir. Orada... Mən çox özür istəyirəm, Ağsaqqal, sizdən ən böyük fark, ən böyük fark tərtər hərbi məhkəməsinin hərbiçilərə xüsusi qəddarlı və amansızlıqla işgəncə verilməsinə dair 31 yanvar 2019-cu il sayılı hökmüdür. Və həmin hökmdə, üzr istəyirəm, mən sizin sözü kəsdim. Əksər sizin sözdə qüvvət verirəm mən. Yəni, kimisə səs yazısı, bunu bu əhkan, onlar da deyək samalar, kamusun imkan vermir kimisə səs yazısını gizli qulağı asmağa dəfə deməyə. Söhbət bütün səhvləri möhürlənmiş, sukuslanmış deməli, hökmdən gedir. Və həmin hökmdə göstərilir ki, tərtərdə, yəni burada tərtər olan adamlar var, birində. Qərargah binası deyilən yerdə, ikinci mərtəbədə, otaqlarda, xüsusi işgəncə alətlərlə təchiz olunmuş həmin otaqlarda, hərbiçilərə, xüsusi qəddarlıq və amansızlıqla, ifadə mənim deyil, Onu da keçirdə qəddarlıq. İfadə mənim deyil, məşhur işi oynamaq lazımdır. Xüsusi qəddarlıq və amansızlıqla işgəncə verilmiş və Qulir Elçin Telman oğlu daxil olmaqla digər şəxslər işgəncə verilən otaqda dünyasını dəyişir. Mən demirəm, mənim ifadəm deyilərdər sizin mənim. Həmin qalanlarıyla mənim əyəm var. Məşələ şübədə göstərir. Yəni, bu böyük faktdır. Və çox təəssüf ki, mən çox özür istəyirəm. Yəni, başqa bir... Respublika prokurorluğu. Bu faktı ictimailəşdirdiyimə görə mənə rəsmi xəbərdarlıq edir. Mənə deyir ki, sən bu faktı hardan alırsan? Deyirəm ki, məhkəmənin hökmündə də buradan göstərir. Göstərir, mənə xəbərdarlıq ki, siz bu faktı ictimailəşdirirsiniz işgəncə faktını. İstəsən bilirsiniz nə deməkdir bu? Bəli, Osman bəy dedi burada.
Bu, bu işkence faktlarının başı çünkü özleri dayanır. Bunu özleri reglamentləşdirir, özleri idarə edir. Məsələn, eybəcərliyi budur. Yəni, başa düşürmək siz müəyyən səsiyası deyirsiniz, fikirlər deyirsiniz, şahidlər deyirsiniz. O da faktdır. Amma ən böyük fakt məhkəmə sənədlərində bunların əks olmasıdır. Və o məhkəmə sənədləri biz çox çətinliklə əldə etmişik. Mən onu çox, belə də, yəni, çox qiymətli bir sənəd kimi qoruyuram, saxlayıram. Buyursunlar qiymət versinlər. Və tərtər işlə bağlı ən böyük fakt budur. Bundan böyük fakt yoxdur ki, məhkəmə sənədlərində bunlar qeyd olunur verilməsi. Və ən böyük dəhşət odur ki, ən azı 8 nəfər qətlə yetirilib, ən azı, bu rəqəm çoxdur, biz 8-in bilirik rəsmi. Bu 8 nəfərə deməli 4-ü bəraət alıb. Onlara sonra kağız göndərilir ki, sizin övladlarınızla və həyat yollaşınızdan bağlı ittihamlar əsasını tapmadığına görə onlara bəraət verici əsaslara cinayət işinə ittiham verilir. Və eyni zamanda çox təəssüf və dəhşət oldu ki, bu 8 nəfərin ölümündə iştirak edən şəxslərə bilirsiniz nə qədər iş veriblər? 6 il. Onlara qarşı irəli sürülən ittihamlarda 120-ci maddə, adam öldürmə maddəsi çıxarılır. Bax, məsələ budur. Ən böyük qanunsuzluq bax budur, deyir ki, biz işgəncə budur. Hamı yorulub, mən başa düşürəm. Əyləşin, qayş edəm. Bu şəkildə, qayş edəm, əyləşin. Şərit oldular, bir əsgər cəhz oldular. Tamam, biz. Salam əziz analar, əziz bacılar, əziz qardaşlar. Bilirəm ki, 3 saatli çox ağır bir məsələni müzakirə edirsiniz və yetərincə yorulmuşsunuz. Amma bu vəhşilikdən, bu vəhşi idarə etmədən, bu tatdalanmaqdan yorulmamısınız mı? Bezməmsiniz mi? Tək-tək dərd danışmaqla dərd qutarar mı? Bəyən bugün işgəncə altında olan, burada olan analar da onların balalarıdır. Bəlkə analar birləşsin şuar ilə bu xalq qalxsın ki, karlar, körlər başa düşsünlər ki, bu ölkəni və bu milləti hansı günə gətirib çıxardırlar. Osman bəy dediyin o hüquqi tərəfləri, o bir hüquqşünasdır. Amma onu danışdıran onun vicdanıdır, onun qeyrətidir, onun namusudur. Məndən keçdi. Mənim kimimsə tutulmalıdır, mənim övladıma işgəncə verilməlidir, ondan sonra mən gəlib qoşulmalıyam bu xalqa, bu millətə. Nə qədər seyisi olmaq olar, nə qədər başqasının bu zillətinə, bu müsibətinə kör kimi baxmaq olar. Bu nə insanlıqdır? Bu millət namusu ilə, qeyrəti ilə tarixdə millət kimi qalıb. Bu millətin dəyəri var. Onun xanımının hicabından ötürü kişi canım verib. Bugün deyirsən hicabı çıxartdıraram. Sən hansı namusun, hansı qeyrətin sahibisən, məni nə ilə təhdid edirsən? Mənim anamın, bacımın baş örtüsü ilə. Hansı ki o baş örtüsü həmişə bir namus simvolu olur. Demək, nə qədər namussuz insanlar bu millətlərin üzərində eksperiment aparmalıdırlar. Mən işgəncələr Repressiya Əleyhinə Komitə adından, təbii ki, biz bunu, mən çox dəyərli hüquqşünasımızdan xahiş edəcəm. Mən Yalçın bəydən də xahiş edəmişdim, Yalçın İmanovdan, Namizəd Səfərov var. Yəni, hüquqşünaslarımıza həqiqətən ehtiyacımız var və bilirik nə vəziyyətdəsiniz. Və bugünkü çıxışdan sonra da sizə sığal tumar çəkilməyəcəyinin də, yəni biz fərqindəyik. Amma neyiniyək, bizim də qismətimizə düşən budur. Və bugün işgəncə biz dəfələrlə bu mövzuya qayıtmışıq, amma elə təkrar eləyə-eləyə bu zülümü yaşamalı olacaq. Buradan Osman bəy bir hüquqşünas kimi hüquqin aliliyini dilə gətirərək
müraciət elədi əslində. Yəni çox dəyərli bir müraciətdir və bütün jurnalistlərdən xahiş edirəm onu olduğu kimi yəni çalışın nəinki ölkə bütün dünya mediasında bu deyilsin, bilinsin. Biz nə zülmün altındayıq. Belə buna idarə etmə demirlər. Hər şey qanunla olmalıdır. Nə qisasçılıqla, kimsə məni təhqir edib, anasını gətirin, bacısını gətirin, həyat yoldaşını gətirin. Vallah söz tapıram buna deməyə ki, bunun nə olsun ki, adekvat olsun bunun cavabı. Və ona görə də biz yəqin ki, təkliflər paketi hazırlamalıyıq. Hüquqşünaslarımız da milliyyədə. Anaların fəryadı günü keçirilməlidir. Özə yalnız həbsdə olan anaların yox, növbəsini gözləyən, bu işgəncəyə növbəsini gözləyən anaları səsləməliyik. Bugün atalar günü keçirtməliyik. Ataları bu ailədə başaşağı ediblər. Gör, iş hansı həddə çatıb ki, qadınlar ancaq qabağa gedə bilir. Kişiləri cinsi təcavüzdən belə ən alçaq murdar bir vasitələrlə sındırıb bu millətin kişisini yox eləmək istəyirlər. Ailə bu millətin alınmaz qalası olub həmişə. Ailənin üstünü dağıdırlar. Gənclərimizi kökündən aparıb tamamilə boşluğa, ümitsizliyə, tərbiyəsizliyə, əxlaqsızlığa istiqamətləndirirlər. Bu yalnız maddi məsələ deyil. Biz insanıq. Burada Osman bəy dedi, hətta ən qansız, həyasız, dinsiz belə bu işi görməz. Qorxun. Qorxun məzlumun ahından. Bu anaların gözyaşı yuvacaq sizi, özdə elə yuvacaq, elə yuvacaq, ağlınıza gəlməyən kim, çünki ağlınız da yox, ağlınız olsa bu cinayətlər eləməzsiniz. Nə qədər arxeyinsiniz ki, bu cinayətlər cəzasız qalacaq, nə qədər? Hara kimi? Və bu günlərin cinayəti iddianı görüb deyənləri tuturlar, oğrunun əlini kəsmirlər, görənin gözün çıxardırlar, danışanın dilin kəsirlər. Belə də dövlət olur. Mən komitədən xahiş edirəm. Azərbaycan xalqına müraciət olunsun. Bu tək ayrı-ayrı fərdlərin dərdi deyil, faciəsi deyil. Bu millətin, bu dövlətin faciəsidir. Xalqa müraciət eləmək lazım ki, hansı faciənin içərisində olduğumuzun fərqində olaq. Tarix bizə də, biz də qalacaq bu tarixdə, zülm edənlər də qalacaq bu tarixdə. Və zindan bizim qardaşımız dedi, məğlubiyyət deyil. Və mən xahiş edirəm, Repressiya və İşgəncələr Əleyhinə Komitənin işində yalnız repressiya uğrayanlar yox. Bizim ən dəyərli, ən vicdanlı hüquqşünaslarımızdan tutmuş ziyalılarımız, elm adamlarımız, sənət adamlarımız, vicdan, namus, hələ dəyərini itirməyən insanlarımız qoşulmalıdır. Və bu repressiya və işgəncələr əleyhinə ümum Azərbaycan hərəkatı olmalıdır ki, cinayətkar məhbəsdə cinayəti olmayanlar isə azadlıqda qalsınlar. Mütəalallahdan hamıza mübarizə əzmi və bu bir günün işidir. Fikirləşməyin ki, bir tədbir elədik, bütün problemlər həll olunacaq. Mübarizə ardıcıllıq tələb edir. Mən anaların adı gələndə ümumiyyətlə, bir söz burada dedi Osman bəy, analar bizə hazır cənnətdir. Ananın əyğinə baş qoymaq elə bir ki, cənnətə baş qoysaq. Bu ananı, şəhid anasını sürüyən, şəhidi 11.500-dən ağırlayan və onu da, nə bilim, nə payı kimi bu cəmiyyətin qabağına atıb qürrələnənlər. Tarix sizin, bilmirəm, heç üzü tüpürməyəcək.
Allah bu millətə təpər versin. Allah bu millətə həqiqi namus qeyrət savaşında nəinki maddiyyatımız yox, mənəviyyatımızı xilas eləmək uğrunda birlik qismət eləsin. İnşallah analarının hamısından üzr istəyir.